Barista olmaq 29 yaşlı Elnur Babayevin uşaqlıq arzusudur. Bugünə dək ingilis və alman dilləri üzrə müəllim, turist bələdçisi kimi çalışsa da hədəfindən, istəyindən yayınmayıb. Məqsədi ölkəmizdə kofe mədəniyyətini inkişaf etdirməkdir. Bugün gənc baristaya səyyar kofe avadanlıqları təqdim olundu. Turizmdə işləyə-işləyə baxdım, gördüm ki, hə, bəs bizdə həm də kofenin, kofe mədəniyyətinin formalaşması artıq gedir və həm də sürətlənib bu layihə, həm də mənə çox kömək elədi ki, burada öz bilik və bacarıqlarımı inkişaf elətdirim və ürəyimdə olan arzumu həyata keçirim və öz kofe sevənlərə xidmət göstərim. Vətən müharibəsi iştirakçısı Savalan Cavadov da bugün aktivlərlə təmin olundu. Füzuli, Cəbrayıl, Xocavənd, Şuşa ətrafı uğrunda döyüşlərin iştirakçısıdır. Baristalıqla artıq 8 ildir məşğuldur. Müharibədən əvvəl müxtəlif restoranlarda çalışıb, baristalıq üzrə təlimçi kimi fəaliyyət göstərib. Bugündən Parlament prospektində ona təqdim olunan səyyar kofe evində xidmət göstərəcək. Gördüm ki, kofe sahəsində tələbat var və dövlət məşğulluq xidmətinə müraciət elədim işsiz kimi. Müraciət eləyəndən sonra 4 ay müddətində mənə geri dönüş elədilər. Bizə gördüyünüz bu avadanlıqlarda az öncə biz sizdən qaba bu avadanlıqların hamısından tanış olmuşduq. Bu dəyirmandır, grinderdir, kofe üydəndir, bu kofe maşındır, bu gördüyümüz qoşqudur, mobil qoşqudur, bunda xidmət göstərəcək. Ümumilikdə bugün ərzində 35 yaşa dək 20 nəfərə səyyar kofe xidməti göstərmək üçün lazım avadanlıqlar təqdim olundu. Həmin şəxslər əvvəlcədən müəyyən biznes və peşə təlimlərinə cəlb olunublar. Gənclərin səyyar kofe satışı üzrə fəaliyyəti üçün ərazilərin müəyyənləşməsi və xüsusi icazələrin alınması təmin edilib. İşsiz olan insan sahibkara çevrilənən sonra həm vöyünə açılacaq, həm də gələcəkdə də vergi ödəyicəsinə çevriləcək. Bu, konkret olaraq, dövlət özəl tərəfdaşlığı layihəsidir. Bu minvalla ötən il 16 mindən çox şəxs üçün kənd təsərrüfatı, istehsal və xidmət sahələri üzrə kişilik təsərrüfatlar yaradılıb. 2016-cı ildən başlayaraq Cənab Prezidentin müvafiq tapışırığı ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən geniş şəkildə özünü məşğulluq proqramı icra edilir və bu dövr ərzində biz 60 mindən artıq şəxsə, işsiz və az təminatlı şəxsə bu və ya digər şəkildə ümumilikdə 50-yə yaxın zərf üzrə biz kiçik və mikro bizneslərin yaradılması üçün müvafiq zərflərin təqdim edilməsini həyata keçirdə bilmişik. Özə məşğulluq proqramı çərçivəsində işsiz vətəndaşlara aktivlərin təmin olunması davam edəcək. Səkinə Bababəyova, Kəmran Sodiyev, ASTV xəbər.